Ermənistan silahlı qüvvələrinin bölmələri iyulun 16-sı saat 20:40-dan 22:30-adək Basarkeçər rayonunun Yuxarı Şorça kəndi ərazisində yerləşən mövqelərinə fəsilələrlə və iyunun 17-si saat gecə 1 radələrində Bərt rayonunun Oseski kəndi istiqamətindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu kəndi və Tovuz rayonunun Ağdam kəndi istiqamətlərində yerləşən mövqelərinə atıcı silahlardan atəş açdı. Bu barədə musahibət qurma Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verildi. İyunun 17-si səhər saatlarında isə Ermənistan silahlı qüvvələrinin bölmələri Vədi rayonunun Arazdəyən kəndi yaxınlığında yerləşən mövqelərindən Naxtəvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə müxtəlif çaplı silahlardan atəş açtub. Qarşı tərəfin usturulması məqsədi ilə cavab atəş açılıb. Azərbaycan ordusunun şəxsi yət arasında itki yoxdur. Məruz Sulmonov, Musavat TV.